Макронла Путин Карабахла Бахлы не разлашып. Франция ве Русия президентлери Дағлык Карабах конфликт этрафында ситуацияларын даянықлы хәлліне найл олмақ үчін Минск группу чәрчевесінде сәйлеріні енлемей барады разлашыблар. Яқын заманларда бу истигаметті конкрет тәшәббүзләр ediləcək. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bunu Fransanın Ermənistandakı səfiri Jonathan Lacott deyib. Stat. Aprelin 26-sında Fransa prezidenti Emmanuel Macronla Rusiya prezidenti Vladimir Putin arasında telefon danışığı baş tutub. Qafqazdakı situasiyaya gəlincə, prezident Macron hərbi əsirlər, humanitar yardım və mədəni irsin müdafiəsi məsələlərində konkret inkişafa nail olmağın vacibliyini vurğulayıb. İki prezident Dağlıq Qarabağ konflikti ətrafında situasiyanın dayanıqlı həllinə nail olmaq üçün Minsk qrupu çərçivəsində səylərini yeniləmək barədə razılaşıblar. Statın sonu. Səfir Qarabağ konfliktinin sülh yolu ilə həlli ilə bağlı danışıqların yenilənməsinin həmsədirlər üçün prioritet olduğunu qeyd edib.